Allah rəhmət eləsin. Abbasov Nazim, Abbasov abi. Allah rəhmət eləsin. Əminə xanım. Sən də də canlı var. Yox, qaldı bunlar.
Gideyim oraya. Demə Allah burada bir dənə şəhid var, bizim qrupun üzvü deyə o var şey, hə, qalaqqaba, o biri sıradadır, axırıncı sırada olmalıdır. Bir grupa, grupa grup hansı gruptasan Füzuldə canlı çəkib qutarandan sonra şey edərik, qayd edərik də söz canlıdasan. Yaxşı. Bir şey də çəkir. Nəsə çəkir. Canlı yazılmır. De canlı bir çəkir. Allah rəhmət olsun. Rahat olacaq. Ay mağzı var. Allah rəhmət eləsin. Allah rəhmət Thank you.
O küftər qrupunda bizim qrupun özü bir nəfər var. Çalışdım. Allah rəhmət eləsin. Eləmən sənə. Allah səhəb çağırsın. Bayaq mən onun üçün deyirdim.